Ərəf surəsinin 16-cı ayəsinə nəzər yetirdikdə görərik ki, İblis Allah Təalaya, sən məni yoldan çıxartdın deyirdi. Bu səhvləri mənə sən etdirdin deyərək Allahı günahlandırırdı. Allah onu Adəmə səcdə etmədiyinə görə cəzalandırdı. O isə Allaha qarşı daha da irəli getmiş oldu. Sonra isə belə dedi, mən də sənin düz yolunun üstündə oturub insanları tovlayacağam. Ayədə İblisin istifadə etdiyi söz bir yerdə gözləyib kimisə pusquya salmaq mənasını verir. Qaada sözü oturub puskunu gözləmək mənasındadır. Təsəvvür edin ki, bir nəfər qapı arxasında dayanıb və əlində kötəklə sizi gözləyir. Bunun kötək olması vacib deyil, o sizi gül çiçəklə də gözləyə bilər. Burada ideya ondan ibarətdir ki, o hər zaman puskuda durar. Puskuda duran biri isə özünü açığa verməmək üçün əlindən gələni edər. Gözlədiyi adamın gəlməyini və ən uyğun zamanda hücuma keçməyi diqqətində saxlayar. İblis də məhz bunu deyirdi. Allaha gedən doğru yolun üstündə oturacağını, hücum etməsi üçün yaxşı məqamlar gözləyəcəyini və imkan tapdıqda zərbə vuracağını demişdi. Daha sonra isə İblis deyir, sonra onların yanına önlərindən yaxınlaşacağım. Bəs bizim önümüzdə, qarşı tərəfimizdə olan nədir? Bu cənnətdir. Mən onların qarşısına çıxacağım və onlara getmə deyəcəm. Cənnət çox uzaqdır, mən isə sənə elə indi istədiyin hər şeyi verəcəm deyər. Amma əlbəttə ki, bunlar qısa müddətli mənfəətlərdir. Daha sonra insanlara arxalarından, sağlarından və sollarından yaxınlaşacağım. Onlara dörd bir yandan yaxınlaşacağım və dayanması üçün əlimdən gələn hər şeyi edəcəm. Siz irəli gedəcəksiniz, ancaq kimlərsə, nələrsə sizi arxanızdan çəkəcək. Geri gəl deyəcək. Sizi doğru yolunuzdan etməyə çalışacaq. Şeytan sizin Allaha qarşı hər addımınızda geri çəkməyə, yolunuzdan döndərməyə çalışar. Onlara sağlarından və sollarından yaxınlaşaram deyir. Siz istər yaxşıların, istərsə də pislərin əhatəsində olun, istər yaxşı əməllərlə, istərsə də pis əməllərlə məşğul olun. Şeytan hər zaman puskuda dayanıb, ən düzgün zamanı gözləyər. Sizin xeyirli əməllərinizdən istifadə edib, sağ tərəfdən yaxınlaşar. Pis əməllərinizdən istifadə edərək isə, sol tərəfdən yaxınlaşar. Hətta Quran oxuduğunuzda belə o bundan istifadə edə bilər. Ona görə də Allah ayədə bildirir ki, Quran oxuduğunuzda şeytandan Allaha sığının. Sual ola bilər ki, mən xeyirli iş görürəm axı, necə şeytan buna yaxınlaşa bilər? Amma unutmayın ki, şeytan ayədə də dediyi kimi, doğru yolun üzərində oturaraq sizi pusquya salmaq üçün əlindən gələn edəcək. Eyni ilə pis əməllərinizlə də sizə yaxınlaşacaq. O, əsla duran deyil. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.